Yeni il ərəfəsində və məktəblilərin tətilləri ilə əlaqədar paytaxtın bütün mədəniyyət ocaqlarında uşaqlar və böyüklər üçün çoxsaylı tamaşalar qoyulacaq, konsertlər və müxtəlif şov proqramlar keçiriləcək. Səməd Vurğun adına Rus Dram Teatrı da yeni il şənliklərini əsaslı şəkildə hazırlaşır. Teatrın yaradıcı heyəti yeni il qabağı Zlata Şveyko və Mitelçik uşaq müziklinin premyerasına hazırlaşır. Teatrın baş rejissoru Aleksandr Şarovskinin rəhbərliyi altında səhər tezdən gərgin məşq edir. Günün birinci yarısı olmağına baxmayaraq, aktyorlar tam heyətdə səhnədə oxuyur və rəqs edirlər. Hər il olduğu kimi, bu ildə uşaqlar üçün qış nağılı hazırlamışıq. Bu əsər məşhur şair və aktrisa Aleksandra Nikushina tərəfindən Tamara Gabbe'nin Ustalar Şəhəri piyesinin motivləri əsasında yazılıb. Teatrın kassalarında bu tamaşaya biletlər artıq satılıb. Musiqili tamaşada baş rolun ifaçısı Alek Əmirbəyov bizə əmin edir ki, yaradıcı heyət gənc tamaşaçılara uzun müddət yaddaşlarda qalacaq, bol təbəssüm, sevinç və parlaq təsirat bəxş edəcək. Bu tamaşa nəinki uşaqlar, həmçinin böyüklər üçün maraqlı olacaq. Çünki orada gözəl musiqi və maraqlı süjet xətti var. Aktrisa Yeganə Hüseynli xoreoqrafiyanı mükəmməlləşdirir. O qeyd edir ki, balaca tamaşaçıları təəccübləndirmək və ən əsası onlara xoşbəxtlik dəqiqələri bəxş etmək üçün yaradıcı heyət gecə-gündüz məşq edir. Bu tamaşanı səbirsizliklə gözləyirik. Hər gün iki dəfə səhnədə olacağıq. Xeyir və şər haqqında ibrətamiz hekayə, onlardan hansı qalib gələcək? Bu barədə sizə uşaqlarınız və nəvələriniz danışacaq. Əlbəttə, əgər siz onları Rus Dram Teatrında göstəriləcək bu uşaq tamaşasını aparsanız. Gənc Tamaşaçılar Teatrda Dolğun Yeni İl Şənlikləri proqramı hazırlayıb. Teatr gənc tamaşaçılara Qar Qızı Kim Oğurlayıb adlı yeni il nağılı təqdim edəcək. Burada da tamaşanın gərgin məşqləri gedir. Rəngarəng dekorasiya və əlvan geyimli aktyorlar. Burada hər şey davamlı olan hərəkətdədir. Elə bil səhnə də yerində durmur. Quruluşçu rejissor Nicat Kazımov isə etiraf edir. Eksperiment aparmağı sevirəm. O, nağılı da müasir üslubda səhnələşdirməyə qərar alıb. Əsərə çoxlu rəqs nömrələri, həmçinin ana dilimizdə oxunmuş, tanınmış hit mahnılar da daxil edib. Hər olduğu kimi, deməli yeni işləri 2 hissədən ibarət olacaq. Birinci hissəsi fayədə, yəni çünki bizim çox gözəl fayəmiz var. Burada çox möhtəşəm, gözəl bir yolka qurulacaq və onun ətrafında uşaqlar üçün yolka şənliyi keçiriləcək. Səhnədə isə mənim yazdığım və quruluş verdiyim Qar Qızı Kim Oğurladı? Kto ukral Sniguriçku? Belə bir tamaşa hazırlanır. Küpə girən qarı rolunun ifaçısı aktyor Anar Səfiyev etiraf edir ki, ona düşən və heç də asan olmayan rola baxmayaraq onu məmnuniyyətlə ifa edir. Mənim obrazım haqqında deyim sizə, mən burada küpə girən oynayıram. Necə öhdəsindən gəlirəm, gəlmirəm, bu tamaşada bilinəcək. Beləliklə, arzu, ümidlər, uşaq heyranlığı və yeni il şənliklərinin zamanı başlayıb. Buna görə də valideynlər, indidən uşaqlarınız üçün yeni il tamaşalarına bilet əldə etməyə çalışın.